Zengin satır dinler, sen gözlerini aç, dişini temizler. Kahveni de iç, vurdu eline al sen. Tezden uyan sen, tezden uyan sen, bizimle uyan. Tezden uyan. Bakan da gözüm karalır. Yaralım, yaralım, yaralım. Yapışıp da sana budağım. Yaralım, yaralım, yaralım. Şirin dilli benim nigarım. Yaralım, yaralım, yaralım. Sen bal ol mandarım. DJ Roşka. Günlerin bir günü ben itirdim özümü. Seninle görüşüp hiç demedim sözümü. O kadar ben yakın olmak istedim sana. Elinin istesi hopsun geçsin elime. Sevgi satılmaz babamın parasına. Alıp sal çekeyim orasına burasına. Ağlama bakmayacağım gözünün karasına. Gözyaşı aksa da yüreğimin orasına burasına. Unutulur geçenleri hiç yadına salma bele. Yıktılar sevgimizi bak bize vurdular kelep. Olur bulur ne olacak hele çok kuyular kazılacak. Gel biz bir yolak gele ben sevirem seni hele. Sen la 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 la. Hitinə çevrilmiş çox gözəl mahnı və teşekkür bizim edirik. Gözəllərimiz sevin sevin. Çok xoş gəlmisiniz qızlar. Hər başınız xeyir olsun. Xoş gününüzə gələk inşallah. Salamlayırıq. İnşallah ki xeyirli uğurlu olsun, düşərli olsun verilişiniz. Təşəkkürlər. Uzun ömürlü olsun. Düzdür artıq. Bir ilə yaxın bəli, bəli. Düzdür. Bir il yox, bir hardasa 6-7 aydır biz artıq tezdən oyan deyirik. Səhər 9-dan 11-ə qədər izləyicilərimizə. Və qızlar, biz də salamlaşaq tamaşaçılarımızla. Salamlaşın. Mən isə hatırladıram ki, siz tezdən oyananlar, tezdən oyan verilişinə baxırsınız. Odur ki, bu günləri bizim qonağımız gözəl bacılar, sevil sevinç bacılarıdır. Birinci saatimizin qonaqları. Mütləq bizimlə qalın, günümüzü çalışacaq ki, pozitivə yükləyək. Və qeyd edim ki, çox maraqlı söhbətlərimiz olacaq. Qızlar bir saat bizimlədilər. Odur ki, Kənan, mən qızları götürüm, gedim əyləşim. Sən mən də keçim mətbəxə. Görək nə var, nə yox. Buyurun. Gəlin qızlar. Gedək. Tezdən oyan.
Və beləliklə mən artıq mətbəxdəyəm. Həmişəki kimi mən gəlirəm mətbəxə, ət iyini görəndə, ət görən kimi mən nədənsə mətbəxə çəkir məni. Bu günləri isə bizim mətbəxdə aşbazımız Köşəm restoranının aşbazıdır. Şahlardır bugünkü gün. Şahlar, nə hazırlayırıq bu günləri? Görürəm burada kartof fri var, küftələr var. Gün ana yeməyimiz olacaq. Qəssab köftə, Köşəm qəssab köftə. Adından bəllidir, yəni bizə özəl Köşəm qəssab köftədir. Fərqli dadlarda yeyə bilərsiniz. Yəni, amma içərisində ədviyyatları, içərisindəki dana qırıntısı, quzu qırıntısı yəni, fərqli olaraq yəni, bizə özəl yəni, hazırlanacaq. Sonda görəcəksiniz. Çox gözəl. Güman eləyirəm ki, bu köşəmin hər bir belə deyək də yeməyi kimi gözəl və dadlı bir təam olacaq. Çünki mən özüm tez-tez köşəmə gedirəm. İstər səhər yeməyinə, istər axşam yeməyinə, oranın kebablarına və ümumiyyətlə ət məhsullarına söz ola bilməz. Şahlar, mən səni burada baş-başa bıraxıram sənin işinlə. Özüm isə yaxınlaşıram Şəbnəmin yanına. Tezən oyan. Bəli, dəyərli izləyəcəyimiz istirahət gününüzdür. Səhərlərinizi bizimlə açacaqsınız. Buna əminik. Çünki pozitiv bombaları, iki gözəl xanım buradadır. Və qeyd etdiyimiz kimi çox gözəl ifalar və çox ekskluziv söhbətlər olacaq. Odur ki, bizimlə qalırsınız. Və Kənan da mətbəxtədir. Kənan, gəl əyləşlədi. Bəli. Buralara nəzarət yetirib gəldim mən də sizə qoşulum. Qızlar, necəsiniz? Nə var, nə yox? Bax, artıq fikirləşdim ki, buyurun. Bu günləri bir idmançımız bizimlə bərabərdir. Biz idmandan pəhrizdən danışacağıq. Yəni, əslində əsas peşəm idmandır, bəli, idman müəllimiyəm və ikinci peşə kimi də gəldim ki, hobbi sizin kimi ulduzlara biraz da yaxın olaq. Maşallah, maşallah. Amma yəni, görünüş elə öz sözünü deyir. Fitness müəllimi. Biz girən kimi deyirəm, Siva, deyəsən bugün idmandan danışacaq. Sən deyim, aparıcıymış. Qızlar, sizlə idmandan danışmağa ehtiyac var bəyə. Maşallah, təbii ki, mən fikirləşirəm, idman sağlamlıqdır. Yəni, o, bugünkü bizim bədənimizin strukturasında heç bir adiyyat yoxdur. Bu, genetikada ola bilər insanda sonra. Amma idmanı həyat tərzinə çəkdir. Çevirmək, mən fikirləşirəm, o hər birimiz üçün çox önəmlidir. Bəli, önəmlidir. Vaxt ayırmaq, sonra bizim kimi insanlar... Düzdür, zala getməsidir, amma gündəli yəni, vaxt tapıb, axşamlar mehri ilə gedib gəzirik parkımızda. Yürüyüş də çox faydalıdır, çox faydalıdır. Xüsusən də siz, belə deyək də, axşam saatlarında sizin işiniz daha çox olur. Siz gündüzlərinizi, mən deyərdim ki, yəni, tək mən sizə vurgulamıram, ümumiyyətlə, bu sənətdə olan insanlar gündüzlərini daha pasiv keçirdilər. Çünki axşam daha çox səhnələrdə, konsertlər, toy məclisləri falan olduğu üçün gündüzləri daha çox dincəlirsiniz. Ona görə də sizə mütləq yürüyüş lazımdır. Məsələn, gündüzümüz var, nə gecəmiz var, nə gündüzümüz. Görsən, gecəsi gündüzü olmayan bacılar vaxt tapır gezməyə Şəbnəm. Sən bugünə kimdən vaxt tapa bilmirsən ki? Sən harda bilirsən? Hər dəfə deyirəm ki, axşam Şəbnəm, çıx biraz gez. Yox, yox, gəzirəm, mən də gəzirəm. İnanın ki, mən evə gedəndə özümə artıq söz vermişəm ki, yaşadığım binanı ən azı 2 dəfə dairə vurub, ondan sonra evə qalxacağam. Və onu da eləyirəm, gündəlik heç nə eləməzəm. Əslində, ümumiyyətlə, hər şeydə nəyədəsə bir məqsəd olmalıdır da. Yəni, boş-boş durum deyim ki, həfsə davati qızlar qeynin gedən bir sağlam həyat tərzi sürək yox. Bilirəm ki, Mehri ilə Sevanı nəyinə cəlb eləmir, elə özüm içi qarışıq. Gedirik haradansa bir uzaq məsafədən kofi alırıq. Dərhal o kofeni alandan sonra da yavaş-yavaş gəzə-gəzə yenə də qayıdırıq. Yəni, məqsəd olmasa, nəyəsə orada bir özün üçün nəyəsə görməsin, hədəf olmasa da mümkün deyil. Onu sakitcə soyuq havada deyəsək ki, durum gedim, sağlamlıqdır, gəldim. Mümkün deyil bunu eləmək. Onun üçün də biz nəyəsə özümüzə bir hədəf seçib, sonra onu edirik. Çox gözəl qızlar. Belə bir sual verəcəm, belə korrektəsi sual olacaq. Amma gəlin elə veriliş başlamamışdır. Hansını sevincəydiniz, hansını sevildiniz? Bayaq fir ayına biz onu müzakirə edirdik. Deyir, qulağım var idi, deyir, sən əvvəl elə tanıyırdım. Mən kökü oluram, yumru sifətəm deyə. Yəni, bu lavaş sifəti heç nə ilə yağışdırmaq mümkün deyil. Performanslarınız fərqli, yanaşmanız fərqli olsa da, amma hər zaman eyni giyinirsiniz, eyni makyaj, eyni aksesuar, yəni, sanki... Bilirəm, bu sizi yorur, yormur, qətiyyən. Yox, sizi qətiyyən yormur. Sadəcə olaraq sizin özünüzə xoş deyək. Bilirəm, bu sualı bizə çox verirər, sizi bu həyat tərzi yorur, eyni qiymə. Təbii ki, yormur. Yəni, əksinə biz fərqli-fərqli qiyinib gəlib bu verilişdə əyləşsəkdik, mən özümü narahat hiss eləyərdim. Yorğunçuluq nədə olur?
çox balaca ölçü giyinirik XS. Bakıda da demək olar ki, nadir hallarda. Fikir vermişsiniz, biz geyindiyimiz bütün libaslar, nə olur olsun, kəmərlər olur. Hamısında kəmər olur. Yəni, mən bunu düzdür, bunu artıq, belə deyim də, dəb halına çevirə bilmişik. Bir çox xanımlarımız artıq kəmərdən daha çox istifadə edirlər. Amma bizim bunda məqsədimiz nədir? Biz libas tapa bilmirik deyə. Ölçülərimiz balaca olduğu üçün məcburiyyət şəklində artıq biz kəmər taxırıq. Mançılarda o problem olur hər dəfə ki, yuxarı yaxşı oturur, qarın boş qalır və qarın yaxşı oturdu, yuxarı keçir. Siz də düzəldirsiniz kənan aşağılarını geyinir. Mən açığı, hə, böyük razmer götürürəm ki, yuxarı yaxşı oturub, buraları da həmişə bel nahiyəsini gedirəm, yığdırıram. Bir, o bir də ayaqqabı problemidir, məndə 44-45 giyinirəm, iki yanda tapa bilmərəm. Valla, qızlar, sizin dərdiniz budur, mənim də dərdim budur ki, mən də balıq xətti standart şərq xanımı ölçüsündəyəm deyə, mən də öz ölçümdə geyim tapa bilmirəm. Niyə? Çünki hamıya tələbat bu, bu ölçülərdədir deyə. Mən də, bax, valla, hələ öz dərdi var. Mən də bir dərdi var da belə başa düşdüm. Amma siz tək deyirsiniz. Mən də dərdi var. Olmaz, hə, düzələr. Bunlar hamısı düzələr. Əlbəttə. Qızlar, işlərdə nə var, nə yox yaradıcılıqda? Yaradıcılıq əslində çox yaxşıdır. Hər şey yerindədir. Ay, yenilik eləyəcəm filan. O, müğənniyə bilsiniz, bu günləri siz necə sərlərinizi tamaşaçılarla açırsınız, bu sizin işinizdir ilk öncə. Daha sonra buna hobbi kimi baxmaq olar, sevimli bir sənət kimi baxmaq olar, amma bu ilk öncədə işdir. Biz müğənnilərin işi də ondan ibarətdir ki, yeni mahnı təqdim eləyək, klip çəkdirək, fotosessiyalar. Yəni, bu bizim işimizdir. Bu, sizə hədiyə eləyəcəm deyə bir şey yoxdur. Yəni, biz tamaşaçılarımız üçün bu günləri işləməliyik. İşlər də nədən ibarətdir? Mahnıdır, klipdir, fotosessiyalar, bunlar hamısı öz yerində, amma yenilik olaraq Qız Qaçırma 2 təqdim olundu. Mütləq bu barədə danışacaq. Bu bizim peşəmiz artıq deyil. Onun üçün biz bunu bir hobbi də deməzdim. Hər bir işdə məsuliyyət, sonra sevgi, vaxt, əmək, əziyyət, bunu sərf edirik. Amma bizim ikimiz üçün də Qız Qaçırma 2 artıq belə deyim də çox həyəcanlı, məsuliyyətli bir iş çevrildi. Çünki ilk filmimiz çox sevilib deyə. Fikirləşdik ki, ikincini qəbul edəcəklər yoxsa. Düzdür, bizim üçün çəkilişdə Qız Qaçırma 2 daha maraqlı olmuşdu. Çünki Qız Qaçırma 2-də daha gülməli şeylər çox idi deyə. Biz 10-12 dublə çəkirdik. Tamaşaçılar gedib kinoteatrlarda baxanda, orada bir məqam var, Sevanın özünü saxlaya bilməməyin və gülməyinin məqamı. Onu hər dəfə baxanda deyirəm, gördün. 12-ci dublə çəkirmiş, amma yenə də gülmüşsən. Şəbnəm, baxmışsan da çəkirmə. Təbii olduğu kimi, birə baxmışam, ikiyə vaxtım olmayıb gedib baxalım. Mütləq baxacam, mütləq. Amma mən sizə tövsiyə edirəm, mütləq. Niyə? Çünki özümüz çəkilmiş idi, yəni deyil. Gözəl komanda var, gözəl dostlarımız var. Bütün texniki heyətdən tutmuş, yaradıcı heyət, aktorları qədər hamısı çox sevdiyimiz, dəyər verdiyimiz insanlardır. Tezən oyan. Qızlar, əla, gözəl, hər bir belə deyək də, üslubda, janrda ifaçılar özlərini sınayırlar. Hər bir üslubda gözünüzü, burnunuzu soxursunuz. Yox, onu demək istəməzdim. Əksinə, sizin özünüzün qəribi belə ritmik bağlarınızda da maraqlı bir belə deyək də, özəllik var. Ritm lirikanızda da çox belə həzin var, nə bilim, hüsra var. Bu nə ilə bağlıdır? Sizə müğənni özünü sınamamalıdır. O, valla o yanlış bir seçimdir. Hansı kütlədə səni sevirlərsə, onunla da davam eləməlisin. Elə mi? Ara sıra bir də gördüm, bizim belə deyim də, sözümüz yaranır, sözümüz çəp gəlir dostlarımızla, sənət dostu, amma pis mənada yox, yaxşı. Danışıq, hər janrı seçməliyəm, baxmalıyam özümü sana. Xeyr, səni hansı janrda sevirlərsə, sən o janrda da davam. Onun üçün bir çox müğənnilər bu günləri, belə deyim də, sevilən müğənnilər sırasında deyil. Qızlarımıza çay verəyirik biz. Yo, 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 yo. Çayımız var, mətbəximiz var. Görürük, görürük. İndi mən... Şirniyyatı görürlər, amma çayı görmürlər. Mən bu dəqiqə sizin üçün çay gətirəcəm, kənan sizə söhbət edəcək. Amma bir məsələ var da, sevinç fikrini belə bildirdi. Amma mən düşünürəm ki, hər bir insan, hər bir ifaçının özünü meyilli olduğu bir janr da var. Məsəl üçün, caz, rock, bunlar tam başqa bir... Baxın, bu günlərin muğamı ucalara qaldıran sənətkarlarımız var, düzdür. Mən o muğamın qolqanadını qırıb
sadəcə özümü orada sınamaq üçün heç vaxt muğama üst tutmaram. Niyə? Çünki bu günləri onu əziyyətlə, pillə-pillə, sonra ucalara qaldıran sənətkarlarımızın əziyyətini yerə vurmuş olacam. Aha. Kimsə muğamı, məsəl üçün, qısaca deyim, bu günləri Instagram, ümumiyyətlə, sosial şəbəkələr, YouTube o qədər inkişaf eləyib ki, bizim muğamımızdan xəbəri olmayan bir insanlar mənim ifamda dinləyib o muğamı sevməyəcəklər. Ay, nə gözəl etiraf. Mən cəsarət tələb edirəm. Bax, bu sözü demək, həqiqətən. Valla, mən sizə tam səmimi deyirəm. Amma mən özüm öz səhifəmdə bizim sənətkarlarımızın ifasını paylaşsam, bu günləri onların, məsəl üçün, çəkdiyi əziyyəti işıqlandırsam, çünki Azərbaycanda ən çox izlənilən səhifə bizim səhifəmizdir. Bu günləri mən onu etsəm, mən onlara balaca da olsa bir dəstək olacam. Bunu etsəm daha uğurlu olmazmı? Çox yani sağlam, çox sağlam düşüncə. Qanadını qırım, bəli. Öz ifamda onu lazımsız bir şəkildə təqdim edir. Öyləcə ki, deyirlər, hər bir insan öz sayəsində daha, yəni, işləsə daha gözəl. Yəni, aparıcılıq bir... bugün elədi ki, mən aparıcılıq edib heç kəsin yerini dar eləməyəcəm orada. Niyə? Çünki bu günləri əgər sən tamaşaçıya maraqlısansa, əgər sənin, belə deyim də, danışığın onlara xoşdursa, onlar səhər səni açıb ekranlarında görmək istəyirlərsə, bunu etmək olar. Amma bacarmadığım bir işi. Deyirlər, aktrisalığı niyə edirsiniz? Aktrisalara qənim olmuşsunuz. Xeyr. Valla, mən bu günləri heç kəsin çörəyini əlindən almıram. Mən bu gün demirəm, onu çəkməyin, məni çəkin. Mən bu günləri təmənnasız olaraq sevdiyim işi görürəmsə. Çox gözəl. Demək, mən orada heç... Mən demirəm ki, gedib, məsəl üçün, hansısa bir aktrisanı çəkməyin, ona qanarar çox və mən çəkin, mən pulsuz. Xeyr, mən bunu eləmirəm. Mən bu günləri öz işimlə yanaşı, sevdiyim bir işi də görürəm. Çünki bu məndə uğurlu alınır. Əgər qız qaçırma birdən sonra mən başa düşsəydim ki, məsəl üçün, ikini lazım deyil, çünki o baxış toplamadı, aha, o heç kəsə maraqlı olmadı. Valla, inanın mənə, səmi deyim, çəkilməzdim. Amma bugünlər biz harasa gedirik, hamı deyir ki, hansı bizə qaçırmışdılar, davamını istəyir. Yəni, bu sözləri eşidirəmsə, mən bunun davamını edəcəm. Əgər ikidən sonra üçü tələb etsələr, üçə də razılaşıb çəkilərim. Amma bacarmadığım bir işi, inanın mənə, görmərəm. Qızlar, bax, Sevinç, xüsusən elə sən özün çox gözəl qeyd elədin. Aparıcılıqla bağlı, mən şəxsən çəkinmədən bu sözü deyəcəm və cəsarətlə deyəcəm ki, mən sizin aparıcılığınızı çox bəyənirdim. Çox ideal deyirəm ki, siz hətta aparıcılığınızı davamda etdirin. Çox gözəl alınırdı bu sizdə və hər bir kəs sevilişinizdən hörmətlə ayrılırdı. O ki, qaldı qız qaçırma 2. İkini məmnuniyyətlə izləyəcəm. Fərq var idi mi? Bax, bir də sizin, necə deyim, özünüzü, nə fərq edirəm, özünüzü əminlik, özünüzə arxayınlıq, ikincidə daha çox uydum, öz güvən. Yox, əslində mən sizə deyim, amma qoy, o aparıcılığa da bir fikir bildirim. Bilsiniz, necə, mən keçən dəfə də sər verilişlərinin birində qeyd etdim. Hər verilişin öz formatı var. Aparıcı ilə münasibətin olmalıdır. Vaxt var idi, biz verilişlərə gedirdik, qalma-qalla aləm dəyirdi bir-birinə, o oradan dalaşırdı, bu buradan dalaşırdı, hətta verilişdən çıxıb ağlayırdım. Amma bu sənət belə bir sənətdir ki, bu günləri münasibətini gözəl saxlamalısan. Verilişə gedəndə demirsən, əmr eləmək olmaz. Mən verilişə tək çıxacam, çünki mən beləyim. Xeyr, qurban olum, özün də bilirsən ki, biz verilişlərə tək çıxırıq. Niyə? Çünki tutub-tutmamaq söhbəti var kimləsə. Çatdırılmağın, təqdimatdan çox şey asılıdır. Bu günlər hansısa verilişə gedirsən, orada ciddi danışmalısın. Amma veriliş də var ki, orada gedirsən, əyləncədir. Orada yalnız əylənə bilərsən. Veriliş gedir harada ki, sənə ciddi sual verir, sən onu zarafat yana fırladıb başqa tərəfdən təqdim eləyə bilərsən. Yəni, bu günlərim aparıcılardan da çox, formatdan çox şey asılıdır. Və qonağın özünü təqdim etməkdən. Sən aparıcı özünü necə təqdim edirsənsə, aparıcı eyni qaydada səni qavrayıb tamaşaçıya təqdim edir. Bəli, onu çatdıracaq olduq. Onun üçün bu günləri mən... Baxın, siz deyə bilərsiniz sadəcə ki, indi isə qonağımız Sevil Sevinç bacılardır. Tamaşaçı onu elə belə maraqsız, sakit qalır. Deyəcəksiniz ki, hal-hazırda mən istəyirəm, çox sevilən, populyar, bizim də çox sevdiyimiz Sevil Sevinç. Artıq o insanlarda da o təbəssüm yaranıb, onlar həvəslə onu gözləyəcək. Eyni şəkildə də mən fikirləşirəm ki, hər verilişdə aparcın qonağı təqdim etməyi var. Yəni, qonaq gəlib
oturacaqsa, təbii ki, o fikirləşdirə elə qoyma, elə də təqdim edim. Ay, onda əzab çəkir aparıcı. Bax belə. Mən əzab çəkir. Doğrudan, qonaqlardan, aparıcıdan və onların ünsiyyətindən, onların bir-biri ilə olan münasibətindən çox şey asılıdır. Bu mövzunu qoyaq bir kənara. Qız qaçırma birdə əslində o qədər də, belə deyim də, həyəcan bizdə yox idi. Çünki dərk eləmirdi. Biz fikirləşirdik ki, kinodur da, Sevinç, gəl biraz çəkirək, görək nə olacaq. Yəni, mən gözləmirdim orada baxış sayını. Artıq, belə deyim də, biz onu çevirmişdik Sevayla biznesə. Biz otururduq, fikirləşirdik, bax, bu qədər baxış oldu, bunu eləmək lazımdır, burada reklam eləyəcək, orada eləyəcək, bunu eləyərik, belə eləyərik. Onu o qədər də qavram. Amma ikincidə çox böyük məsuliyyət var. Çünki birincinin baxışı keçən il rekordlar qurmuşdu. Artıq ikinciyi imza atanda sən istəyirsən birincidən daha çox baxış olsun. Daha çox məsuliyyət hiss eləyirsən və birincini çox sevdilər deyə ikinci birincidən daha güclü olmalıydı. Şükürlər olsun ki, elə də oldum. Yəni siz özünüz hal-hazırda biz danışdırır, yəqin ki, baxan insanlar bizi başa düşür. Mən çarxlarını izləmişəm. Mən dostların Facebook, Instagram səhifəsində o çəkiliş proseslərindən izləmişəm müəyyən məqamları. Çox möhtəşəm, çox gözəldir. Mən bu söhbətdən sonra daha da çox izləmək istədim. Bəli. Çünki bir neçə məclislərdə bacıları görmüşdüm, belə ünsiyyət heç vaxtı qurulmamışdı. Amma Quranda görürəm ki, həqiqətən sadə, səmimi insanlardır. Doğrudan adamı Allah ilə edin ki, bəli. Biraz fikirləşirlər ki, yekə xana üzərin arası... Açığın deyim, mən də elə düşünürdüm. Yəni, doğrudan deyim. Yəni, insanın xarizması deyilən bir şey var. Bu havanı tutmamışdım. Bayaq, yəni, girəndə özüm də hiss edirdim ki, qıraqdan baxan insan deyər ki, bunlar necə yekə xanadır. Amma bu havaya verdiş edəndən sonra artıq avtomatik olaraq başlayırsan. Gedəcək, kimə göstərəcək özümüzü, qızlar, onların hamısını tamaşaçı... Qız qaçırmadan danışdıqca onun soundtrackına da istəyirəm. Mütləq izləyək, mütləq dinləyək soundtrackı. Amma tamaşaçı bizdən daha yaxşı bilir ki, egoist, burnu dik, yekə xanalıq nədir? Ona görə də, bax, onları artıq şeyləri kənara qoyub, efirə səmimi çıxmaq lazımdır. Bəli, Kənan, buyur, əzizim, sözü kəsdim. Mahnı istəyir Kənan bizdən. Bəli, bəli, soundtrackı istəyirik. Soundtrackı istəyirik, onda gedək bal ayına da biz, yavaş-yavaş. İzləyək. Tezən oyan. La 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 la.
sonunda istirahət günlərinin birində ailəlikcə yığışdıq, getdik. Çox gözəl bir məkandır. Şəhərdə kənd abı havası yaradan bir məkandır. Çox bəyəndim. Nəyini bəyəndim? Yeməkləri, mətbəxi, balıq bəli, çox gözəl balıq yeməkləri var idi və ailənizlə gedə biləcəyiniz çox etibarlı, güvənli bir yerdir. Bir sözlə şəhərdə kənd abı havası istəyirsinizsə, olur da bəzən istəyirik ki, bir təbiət göşəsinə çıxaq, gözəl nemətlərdən dadaq. Bax, Həyat İstirahət Mərkəzi sizin yolunuzu gözləyir. Kombilərində əsas işləmə mexanizmi suyun, işığın, qazın mütəmadi şəkildə olmalıdır. Və qaz sərfiyyatı kifayət qədər çox olur kombilərdə. Yəni, bunu hər birimiz bilirik ki, dövürsən ayda 70-80 manat eləncə qaz pulu deyirsən sən. Amma hörmətli izləyicilərimiz, Proterm kombilərində bu belə deyil. Bir çox özəlliyi var. Minimal dərəcədə, daha doğrusu maksimum dərəcədə qənaət eləyir. Qaza qənaət eləyir. Qaz sərfiyyatı çox minimal dərəcədədir. Rahat şəkildə quraşdıra bilərsiniz. Deyəcəksiniz ki, məsələn, haradadır? Bakıda var. Və üstəgəl həm Proterm kombilərdə, həm də stabilizatorda alana 10% endirim var. Və bundan da yanaşı olaraq diqqətinizə çatırım ki, bölgələrimizdə də var. Məsələn ki, Gəncədə, Şəmkirdə, Lənkəranda, Sumqayıtda, Qubada, Xaçmazda, Yəni, orada ala bilərsiniz, Bakıda gəlməyə ehtiyac yoxdur. Yəni, həmin filiallar orada da var, birbaşa olaraq yollanırsınız ora və Proterm kombilərini alırsınız. 10% indirimdən də təbii ki, Bakıda yararlana bilərsiniz. Tezdən oyan. Dim
bizim dekorumuz hələ də yeni il abı havasındadır. Amma biz artıq kimi siz bu dekorla olacaq. Köhnə yeni ilə gələr. Düz deyirsiniz. Bəli. Necə keçdi? Bax ki, köhnə ilinizi necə tamamladınız? Necə yadda qaldı sizə? Ümumiyyətlə mən hər zaman bir şey arzu edirəm. Heç vaxt deməyək ki, kaş məsəl üçün filan ilmə dönəydim. Aha. Tək ki onu arzulayaq ki, hər il daha uğurlu olsun, il-ildən daha düşərli olsun. Onun üçün də əsas odur ki, biz bu il Seva ilə demədik ki, kaş. Yəni, çox şükür, ilimi çox sevdim. Çünki həyatın, Allahın ən gözəl Allah payını bizə nəsib elədi. O da evimizdə körpə səsi var, şükürlər olsun. 2019-cu ili də çox sevdim. 2019-cu da sevəcəm, çünki 2019-da Azadikimin artıq bacısı dünyaya gələcək. Nə gözəl, maşallah. Yəni ki, mən illərimdən şükürlər olsun ki, narazı deyiləm. Tək elə bu il bizə necə düşərli oldusa, 2019 daha da ruzulu, daha da bərəkətli. Ailəmin yanında olun mənə kifayətdir. Yəni, şov biznesdə olan o qalmaqallardır, söz-söhbətlərdir, bunlar hamısı olur. Çünki mən hər zaman deyirəm, mən sənət dostlarımızın bir fikrinə razı deyiləm. Deyirəm, mənim bu sənətdə dostum yoxdur. Valla mən o sözü heç sevmirəm. Niyə? Çünki bugünləri mənim ətrafımda olan, mən özümə dost bildiyimdə, düşman deyirik ki, valla onları sevmək lazımdır. Çünki onların sayəsində biz daha güclü olmaq istəyirik. Hamı məni sevsə ilə arxayın oturacaq yerimdə deyəcəm, hər şey aladı, hər şey gözəldir. Onların sayəsində nə isə sübut eləmək istəyirik, nə isə görsətmək istəyirik. Deyirlər rəqabət, rəqabət olmayan yerdə niyə mən ən yaxşı mahnını seçmək istəyirəm özüm üçün? Maraq da olmaz ondan. Yəni, maraq olmaz. Əgər mən fikirləşirəm ki, hələn hər şeylə yaxşısı məndə də, onda mən işləməyəcəm. Bəli. Bugünlər hansısa bir sənət dostum uğurlu iş görürsə, mən onun sayəsində daha uğurlusunu imza atmaq istəyirəm. Deyirlər, dostumuz yoxdur. Niyə siz bu günləri özünüzə dost demirsiniz? Bu günləri xeyir işim olanda mən onları çağırıram xeyir işimə. Mənim Allah göstərməsin, nə bilim, çətin günüm olanda yenə də onlar bizim yanımızda olurlar. Valla mənim heç kəsim yoxdur. Mən sabah toyum olsun, mən kimi çağırım, mən kimə dost deyim. Gedib təbii ki, yenə də sənət dostlarımı çağıracaq. Siz məncə o insanların biraz belə özgüvənli və məqsədsiz olmaqlarından irəli gəlir. Çünki bu insanlar bəzən hədəflərini seçə bilmirlər və hədəflərini seçə bilmədikləri üçün də yolunu düzgün gedə bilmirlər. Deyilər, əşi, səhər durdum, bugün nə bilim, nəsə bir toyum var, nə bilim, balaca bir işim var. Gedərəm, orada Seva ilə rastlaşsam, salamlaşaram, rastlaşmasam, salamlaşmaram. Qabağına da çıxsa ki, Allah uzaq eləsin, Sevanın bir problemi var və yaxud da yaxşı bir işidir. Əşi, vaxtım olsa gedərəm. Nəsə, bu məqsədsiz insanlar bəzən elə düşünürlər. Amma mən düşünürəm ki, siz kifayət qədər məqsədlisiniz və maşallah, Seva sevinç sevilə imkan vermir ya danışır. Mən evdə bunu öyrədirəm, düzqoş eləyirəm, başa salıram, gətirirəm, otururam ki, danış qızım, danış. Sən söhbət elə, mən rahat olum. Amma evdə hamısını başa salıram, necə lazımdır danışmaq. Evdə daha çox yan danışır. Sən demə, bu danış, burdan çox birdən danışır. Bizim fikirlərimiz eyni fikirlər olduğu üçün, yəni mən hansısa bir sözü deyirəmsə, eyni fikri onsuz da təkrarlayıb başqa cümlələrini deyəcək. Bu da mənim fikrim idi, mən buna başa salmışam, sənə desələr elə deyilə. Olur mu aramızda ümumiyyətlə belə çəpləşir? Təbii ki, ara sıra olur. Yəni, bugünləri mama ilə də bir də gördün ki, sözümüz düz gəlmir. Bir dənə paltar üstünüzə tava düşür evdə. Yəni, bu hamısı normal bir şeylərdir. Desək ki, yox, ümumiyyətlə, heç vaxt bir-birimizə güldən ağır söz deyilmi? Yalan olar. Sadəcə bir şey yaxşıdır ki, məsəl üçün, Mehri, Seva, biz üçümüz də ayrılmaq, biz hissəyik də. Yəni, burada Mehri ilə bir də gördük, dalaşdı, iki gələ gələ sözü. Ay, Mehri, filan şey filan oldu. Yəni, artıq o dalaşdığımız an yadımdan çıxır. Eyni Seva ilə elədi. Yəni, düzdür, həyatda kinli insanıq, amma özümüzə qarşı, öz ətrafımızda olan insanlara qarşı adətən olur, deyir, bir də gördük, gedirəm hansısa bir sənət dostumla salamlaşıb görüşürəm, bir də görəm keçir, deyir ki, axı biz onunla danışmaq, deyirəm, doğrudan, nə görəmişmişdim, yəni artıq yadımdan çıxır o mənə. Və əyləşəmlə, biz gedirik, əyləşirik, sizdən isə bir mahnıda qoymayacaq, oturasınız bugün. Heç biz özümüz oturmaq istəmiyoruz. Onda siz qəşəng ifanızı, qəşəng tarmaşaşlarınızı təqdim edin, biz də gedək kənardan əyləşək. Çay hazırın, gəlin. Hazırdır, çay hazırdır, gəlin. Thank you.
tapmışam, dermanım sendedir. Ey gözün nuru, küs müsen, belki küs müsen, sen de bileyim. Söyle sevgilim, söyle bir denem, söyle derdin nedir. Ey gözün nuru, küs müsen, belki küs müsen, sen de bileyim. Söyle sevgilim, söyle bir denem, söyle derdin nedir. Varlığın her zaman gözümü güldüren, yokluğun bilmeni mahveder öldüren. Sen ola sevgimi nağıllara yazarım. Sen elimi tutmasan bu yollarda azarım. Varlığın her zaman gözümü güldüren, yokluğun bilmeni mahveder öldüren. Sen ola sevgimi nağıllara yazarım. Sen elimi tutmasan bu yollarda azarım. Gözyaşım yağıştı. Sevgilim deyip ümitler verip yetmerem söyledim. Yüreği verdiğim sevdiğim adam çok yalan danıştı. Sevgilim deyip ümitler verip yetmerem söyledim. Yüreği verdiğim sevdiğim adam çok yalan danıştı. Tezdən oyananlar, diqqətiniz bizdə olsun. Hər zaman olduğu kimi bu gün də sizin səhətinizin keşiyində dayanmaq üçün çox maraqlı bir həkim dəvət etmişik. Mən istəyirəm, vaxt itirmədən sizə təqdim edim. Ali dərəcəli mütəxəssis cərrah, uroloq, androloq Tamirlan Əzizov. Xoş gəlmişsiniz, doktor. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Öncə dəvət etdiyinizdən dolayı sonsuz təşəkkür edirəm hər birinizə. Bugün həqiqətən maraqlı və uroloji xəstəliklər içərisində geniş yayılmış xəstəliklərdən olan sidik daşı xəstəliyi haqqında danışacağıq. Gəlin, elə vaxt itirmədən elə ilk sualımı mən verərdim ki, doktor, bu yəni son zamanlar bir çoxlarının problemləri olub ki, böyrəkdə yığılan duz, daşlar və kristallaşma. Ümumiyyətlə, böyrək daşlarının yaranma səbəbi nədir ilk növbədə? Mən öncə onu qeyd etmək istərdim ki, böyrəklər insan orqanizminin ən önəmli orqanlarından biridir. Cüt orqanlarımız sırasına daxildir və eyni zamanda qanla zəngin təchiz olunan bir orqandır. Təsəvvür edin ki, ürəyin bir dəqiqədə periferiyaya, ətrafa qovduğu qanın, 5-6 litr qanın 1-1,2 litri böyrəklərdən keçir. Gün ərzində böyrəklərdən təxminən 1800 litrə yaxın qan keçir ki, bunun nəticəsində də 24 saat müddətində təxminən 1,5-1,8 litr sidik yaranır. Ümumiyyətlə, böyrək daşı xəstəliyinə
yəni daha doğrusu silik daşı xəstəliyi desək daha düzgün olar. Çünki bu daş yalnız böyrəkdə deyil, digər silik cinsiyyət orqanlarında, yəni silik axarlarında ola bilər, silik kisəsində, silik kanalında da ola bilər, yəni böyrəkdən başqa. Böyrək daşı xəstəliyi, bu silik daşı xəstəliyi dünyada geniş yayılmış xəstəliklər sırasına daxildir. Daş xəstəliyinin yaranmasına görə endemik zonalar qeyd olunur ki, məhz bizim ölkəmizdə bu endemik zonalar sırasına daxildir. Ümumiyyətlə, böyrək daşları kişilərdə qadınlara nisbətən, sol böyrəkdə sağ böyrəyə nisbətən daha çox rast gəlinir. Təxminən 15-20% hallarda hər iki böyrəyin daşına rast gəlirik. Böyrək daşı xəstəliyi polietiyoloji xəstəlikdir, yəni yaranma səbəbləri çoxdur. İlk növbədə mən qeyd etmək istərdim maddələr mübadiləsinin pozulması. Müxtəlif növ daşlar var, yəni urat daşları, oksalat, sistin, xolesterin, zülal və digər daşlar var. Maddələr mübadiləsinin pozulmasından asılı olaraq, yəni hansı növ maddələr mübadiləsi pozulubsa, ona uyğun olaraq bu qeyd etdiyimiz daşlardan birinin yaranması müşahidə olunur. Yəni birinci səbəb orqanizmdə maddələr mübadiləsinin pozulması. İkinci, ailəvi amil. Bəzən buna irsi, yəni genetik amildə deyilir. Bizim fikrimizcə buna ailəvi xəstəlik desək daha düzgün olar. Çünki biz qeyd edirik ki, daş daha çox qidalanma rejiminə əməl etməyən, həyat tərzinə düzgün əməl etməyən, gün ərzində az miqdarda su, maye qəbul edən insanlarda daha çox daş yaranır. Yəni bu əlamətlər, bu qeyd etdiyimiz məsələlər hamısı ailədən gəlir. Yəni, əgər bir insanın həyat tərzi, qidalanma rejimi, gün ərzində maye qəbulu, yəni ailədə öyrədilir, digər üzvlərindən öyrənilir. Yəni, buna ailəvi bir xəstəlik desək daha düzgün olar. Yəni, irsi genetik xəstəliyə nisbətən. Əlbəttə ki, burada, çünki biz yəni, xəstələri müayinə etdiyimiz zaman onların ailəsində daha bir və bir neçə nəfərdə silik daşı xəstəliyi olduğu aşkar olunur. Endogen faktorlar, yəni daxili faktorlar, bunlara digər orqanlarda olan xəstəliklər, məsələn, mədə-bağırsaq sisteminin xəstəlikləri, xora xəstəliyidir, qastritdir, enteritdir, bağırsağın iltihabı xəstəliyi, hepatit, yəni qara ciyərin iltihabı xəstəlikləri, yəni bunlar da orqanizmdə nəticə etibarilə maddələr mübadiləsinin pozulmasına və daş yaranmaya səbəb ola bilər. Eksogen faktorlar, yəni xarici faktorlar, silik daşı xəstəliyində mühüm rol oynayır. Eksogen faktorlar qeyd etdiyimiz kimi qidalanma rejiminin pozulması, həyat tərzinin düzgün olmaması, yəni bildiyimiz kimi bizim insanlarımız daha çox oturaq həyat tərzinə üstünlük verirlər. Gün ərzində minimum 4-5 kilometr gəzmək, hərəkət etmək lazımdır. Adətən silik daşı xəstəliyi yataq rejimində olan xəstələrdə, əgər bir insanda travmatoloji bir problem varsa, hər hansısa bir deyək, sümük sınığı varsa, yataq rejimindədirsə daim olaraq bu xəstələr daş yaranmaya görə risk qrupuna daxildirlər. Və gün ərzində az mayenin qəbul olunması. Bildiyimiz kimi insanlarımızda su içmək alışqanlığı yoxdur. Yəni bizim insanlarımız bəli, gün ərzində... Bəli, çox az maye qəbul edirik. Çox az miqdarda maye qəbul edirlər. Normal şəkildə gün ərzində 2,5-3 litr maye qəbul olunmalıdır. Yəni, dahi Nizami Gəncəvi yazır ki, bir inci saflığı varsa da suda artıq içiləndə dərd verir o da. Yəni, 2 litr yarım, 2 litr yəni normal şəkildə maye qəbul etmək lazımdır. Yaxşı olar ki, bu qara çay şəkilində deyil, adi maye olsun. Çünki bu daş növlərinin, bəzilərinin də yəni yaranma səbəbləri arasında qara çayın rolu böyükdür. Yəni çayın, qara çayın daş yaratmaq qabiliyyəti var. Və bizim ölkəmizdə isti iqlimin üstünlük təşkil etməsi. Ölkəmizdə isti iqlim üstünlük təşkil etdiyi üçün insanlarımız qəbul etdiyi mayeni silik vasitəsilə deyil, daha çox tər vasitəsilə. Buxar vasitəsilə, tənəffüs vasitəsilə mayeni xaric etdikləri üçün sidiyin qatlaşması baş verir. Əlbəttə ki, sidik qatlaşdığı zaman orada olan kristalların bir-biri ilə görüşmə ehtimalı daha çoxdur. Bəzi ölkələr, məsələn İtaliya, İspaniya, yəni bizim ölkədən də istidir onların iqlimi. Lakin o ərazilərdə yaşayan insanlarda
silik daşı xəstəliyi daha az rast gəlinir. Və yaxud xəstəlik aşkar olunduqda daşın ölçüsü daha kiçik olur. Bunun səbəbi var. Yəni həmin ölkələrdə isti iqlim üstünlük təşkil etsə də insanlar həyat tərzinə diqqət edirlər. Gün ərzində hərəkət edirlər, ən azı 4 kilometr, 5 kilometr, bol miqdarda maye qəbul edirlər və eyni zamanda 6 aydan bir, ən azı ildə bir dəfə bir uroqoloqun konsultasiyasında olurlar. Yəni daş yaranma riskinə daxildirsə həmin xəstələr, öncədən profilaktik tədbirlər görərək daş yaranmanın qarşısını alırlar. Bəzən biz hər hansı bir xəstəliyi biraz qeyri-şüurlu şəkildə də belə deyək, el təbabəti üsulları ilə müalicə etmək istəyirik. Hərdən bel ağrılarımız olur, bəlkə də o bel ağrıları başqa bir səbəbdəndir. Amma həmən fikrimizə gələn ancaq nə olur? Böyrəyim, bəli. Hissiz olur bir də görsən şəbnəm. Bu hissə böyrə, mən idmanla məşğul oluram və sarı tez özümü qorxuduram ki, böyrək xəstə əslində doktor bayaq vurğuladığı kimi mən özüm şəxsi hər 6 aydan bir yoxlatdırıram. Qaraciyərdir, böyrək, bəli, yoxlatdırıram. Ən belə deyək də bərbəd hadisə olub ki, sol böyrəyimdə duz kristallaşma yığılması olub. Onda məsləhət gördülər ki, siz dediyiniz kimi elə gün ərzində 3 litr, 4 litr su içməklə, yəni... Kənaşın sağlam həyat tərzi keçirdən adamsın. Sənə nə oldu olur belə? Olur da, yəni duzlu yeməyə xoşlayıram əslində. Bəlkə də ola bilər bəli, ondan. Bəli, o sualı da vermək istəyəcəm mən. Böyrəkdə duz kristalları, çöküntülər varsa, yəni duz kristalları, çöküntülər olmasa belə, ailədə yəni daş xəstəsi varsa, həmin ailənin üzvlərinin gün ərzində 2 litr yarım, 3 litr mayı sanki həyatının bir parçası olmalıdır. Bəli. Çünki ailədə varsa, demək ki, digər üzvlər bəli, risk qrupuna daxildirlər. Buna görə də gün ərzində bol mayı qəbul etmək lazım. Mayı içmək mən idmanla bağlıdırmı, ya sürətli metabolizmadan asılıdırmı bilmirəm. Ən azı elə 3 litr su içirəm. Yaylarında 4 litr, 5 litrə həddən gəlir. Çox gözəl nümunəsən, həqiqətən. Çünki idmanda insan təriyir istər istəməz, bədən su itirir və tələbatı olur. Ümumiyyətlə, pasiv həyat tərzi, mayenin az qəbul olunması, bu tək böyrək problemləri yox, ümumiyyətlə, bütün sağlamlığımıza, yəni beynin qurumasına belə gətirib çıxardır mayenin az qəbul olması və mütləqdir ki, aktiv həyat tərzi keçirdək, yeməklərimizə, qidalarımıza fikir verək və bol su içək. Doktor, əlamətlərindən danışaq, bütün bel ağrıları böyrək xəstəliyin problemindən xəbər verir yoxsa necə? Bel nahiyəsində olan ağrılar böyrək ilə bağlı olmaya da bilər. Digər qarın boşluğu, yəni üzvləri ilə, onların patologiyaları ilə bağlı ola bilər. Silik daşı xəstəliyi zamanı xəstələrin həkimə müraciət etməsinin ilk səbəbi ağrıların olmasıdır. Böyrək sancıları çox şiddətli ağrılardır. Xanım pasiyentlər böyrək sancısını hətta doğum sancısı ilə eyniləşdirirlər. Yəni ağrının o qədər kəskin olduğunu bəli, qeyd edirlər. Xəstələrdə ağrılar olur. Adətən böyrək daxilində yerləşən kiçik ölçülü daşlar xəstəni narahat etməz. Yəni 4 milli, 5 milli ölçüsündə olan daşlar xəstəyə ağrı verməz. Və eyni zamanda biz mərcanvari daşlar deyirik, həddindən artıq böyük daşlar. Böyrəyin kasa sistemini, ləyən sistemini tamamilə dolduran daşlar. Təxminən nə ölçüdə olur böyük daşlar? Ümumiyyətlə, praktikamızda 8 santimetrə qədər, yəni bir neçə millimetr ölçüdən 8 santimetrə qədər olan daşlara biz rast gəlmişik. Bu böyrək daxilini tamamilə dolduran böyük daşlar xəstəyə ağrı vermir. Mərcanvari daşlar, buna el arasında lal daşlar da deyirlər. Lakin bunların sonraki mərhələdə problemləri çox böyük olur. Hətta böyrəyin sıradan çıxmasına, böyrəyin itirilməsinə qədər gətirib çıxara bilir. Yəni, bu daşlar əgər böyrək daxilində hərəkət etmirsə, o xəstəyə ağrı verməz. Ona görə biz həmişə qeyd edirik ki, daşın ölçüsü artdıqca onun verdiyi ağrının kəskinliyi azalır. O daşlar ağrı verir ki, yəni böyrək daxilində olan, deyək ki, 9 mm, 10 mm olan daş böyrəyin daxilini tərk edərək, böyrəkdən çıxaraq sidik axarına düşür. Yəni el arasında buna sidik kanalı deyirlər, yəni sidik axarına düşür. Sidik axarına düşən daş böyrəyin qarşısını kəsir. Yəni böyrək bir növ yaratdığı sidiyi xaric edə bilmir. Sidiyin böyrək daxilində ləngiməsi. Böyrək daxilində qalması müşahidə edilir və bu böyrəyin genişlənməsinə, şişməsinə səbəb olur. Böyrək genişləndiyi zaman onun üzərində bir kapsul, bir örtük var ki, həmin kapsulda sinir ucuları var. Həmin kapsulun gərilməsi, genişlənməsi zamanı sinir ucularının qıcıqlanması və ağrının baş verməsi müşahidə edilir.
Və eyni zamanda böyrək ağrıları adətən böyrək daşı və sidi yaxarı daşları üçün xarakterikdir. İkinci əlamət biz hematuriya deyirik, yəni sidikdə qanın olması. Piuriya, sidikdə iltihabi əlamətlərin, irinin belə deyək, olması. Anuriya, əgər xəstə tək böyrək xəstədirsə, bir böyrəyi varsa, həmin böyrəkdə də daxilində yerləşən daş çıxıb sidik axarına, sidik kanalına düşürsə, böyrəyin qarşısını kəsirsə, əlbəttə ki, o xəstədə sidik olmayacaq. Yəni, o xəstə sidiyinin olmadığını qeyd edir. Avtomatik bloklaşır da orada, blokada yaranır. Lal böyrək deyirik, yəni funksiyası olmur o böyrəyin. Tək böyrək sidik verirdi, onun qarşısını daş kəsib, o xəstədə anuriya, yəni sidiyin olmaması. Və yaxud da ki, biz oliqauriya deyirik, sidiyin miqdarının azalması müşahidə edirik. Və təbii ki, sidik daşı xəstəliyindən əziyyət çəkən xəstələr daimi olaraq spontan, yəni öz-özünə daş xaric etdiklərini qeyd edirlər. Bayaq siz çox düzgün qeyd etdiniz, yəni bel nahiyəsində bir ağrı varsa bunu böyrək daşı ilə əlaqələndirmək doğrudurmu? Təbii ki, doğru deyil. Çünki bel nahiyəsində, böyrək nahiyəsində olan ağrılar qarın boşluğunun digər patologiyaları ilə də yəni, bağlı ola bilər. Xolesistit, yəni öt kisəsinin iltihabı ola bilər, pankreatit, mədə altı vəzin ağrısı ola bilər, apensitin ağrısı ola bilər, mədə xorasının deşilməsi, 12 barmaq bağırsaq xorasının deşilməsi, bağırsaq keçməzliyi, uşaqlıqdan kənar hamiləlik ola bilər. Yəni bu ağrılarla, bu sancılarla böyrək sancısını diferensiasiya etmək, fərqləndirmək lazımdır. Həm, yəni biz buna diferensial diaqnostika deyirik, yəni fərqləndirib dəqiq diaqnozu qoymaq lazımdır. Bilirsiniz, bu məsələlərdə yəni əsas iş diaqnozu qoymaqdır. Yəni zaten düzgün diaqnoz qoyulandan sonra nəyi nə etmək lazımdır? Bunlar hamısı məlum məsələlərdir. Doktor, siz çox doğru buyurdunuz. Artıq ən sonuncu mərhələ odur ki, sidikdə qan və yaxud da iltihab görürsən. Böyrəyin özündə, yəni sidik kanalına gəlib çatmamış böyrəyin özündə artıq qarşılamaq üçün biz bunun qabağını almaq üçün hansı əlamətləri bilib həkimə müraciət etməliyik? Profilaktika siz bilirsiniz ki, sözünüzü kəsirəm. Biz profilaktik tədbirlərə çox tənbəl insanlarıq. Cəmiyyət olaraq profilaktikanı sevmirik. Yəni, öncədən 6 aydan bir gedək. Yəni, bunun əlamətini bilmək üçün tamaşaçılarımıza kömək edək. Kiçik ölçülü daşlar olsa da, yəni, və yaxud da mikrolitlər, duz kristalları, yəni daimi olaraq bir sızıldayıcı xarakterdə, daimi olaraq bir küt ağrılar verir. Ara bir sancı şəkilləri ağrılar olur. Yəni, əgər xəstədə belə bir problem varsa, daimi olaraq küt ağrılardan şikayətlənirsə, mütləq yəni bir ən sadə müayinə üsulları dediyimiz bir ultrasəs müayinəsindən keçməsi kifayətdir. Aydındır. Doktor Kənan, çox danışdıq xəstəlikdən. Əslində, maarifləndiricidir. Bilmədiyim şeyləri elə mən özüm bildim, o ki, qaldı tamaşaçılarımız. Amma biraz abu havanı dəyişmək üçün bir keçid alardı sevil-sevil bacılarının ifasında gözəl bir musiqi edilir. Gözəl pozitiv notlarla gözəl bir ifası gəlsin, dinləyək. Tezən oyan desə öləsiyəm o mənim ömrüm həyatım mən də yarımın nəfəsiyəm o mənim ömrüm həyatım mən də yarımın nəfəsiyəm onu heç kim sevə bilməz nə qədər ki sevirəm mən onu qəlbimin dərinliklərində gizlətdiyim həmin adam odur
deme hoş gün görmemişim onu gördüğüm güne kadar. Deme hoş gün görmemişim onu gördüğüm güne kadar. Onu hiç kim sevebilmez ne kadar ki sevilen ben. Onu kalbimin derinliklerinde gizlettiğim hemin adam. Onu sevdiğim adam onun yüreğimde başkadır yeri tamam. Onu kalbimin derinliklerinde gizlettiğim hemin adam. Onu sevdiğim adam onun yüreğimde başkadır yeri tamam. Onu kalbimin derinliklerinde gizlettiğim hemin adam. Onu sevdiğim adam onun yüreğimde başkadır yeri tamam. Odu kalbimin derinliklerinde gizlettiğim hemin adam. Odu sevdiğim adam onun yüreğimde başkadır yeri tamam. Tezden uyan. Doktor, bayağıdan danışırıq böyrələrdə, böyrəkdə daş yığılması, kristallaşma və s. Bəs bir şey də maraqlıdır mənə də, yəni tamaşaçılarımıza da. Uşaqlarda və yaxud da körpələrdə mi bu cür problemlər yaşana bilərmi? Bəli, tamamilə düzgün qeyd etdiniz. Uşaqlarda və həddindən artıq yaşlı insanlarda, yəni 60 yaşının üzərində olan insanlarda böyrək daşlarından daha çox sidik kisəsi daşlarına rast gəlirik. Təbii ki, bunun səbəbləri var. Uşaqlarda sidik kanalının xarici dəliyində bir daralma olarsa və yaxud da ki, fimoz deyirik, bəlkə də yaxınlarınızda olub, yəni uşaq anadan olduğu vaxtı sidiyə gedə bilmir. Bəli, bəli. Çox rast gəlir. Cinsiyyət üzvünün üzərini örtən pülüyün dar olması, pülüyün xarici dəliyinin dar olması, sidik kanalının xarici dəliyinin dar olması, yəni bunlar, bu sidik kanalında olan problemlər və yaxud da sidik kanalında olan daralma sidik kisəsindən sidiyin xaric olunmasının qarşısını alır. Bir maniyyə törədir. Sidik kisəsindən sidik xaric ola bilmədiyi üçün, kisədə qaldığı üçün təbii ki, orada bir göllənmə yaranacaqdır. Göllənmə olan yerdə çöküntü olacaq. Çöküntü olan yerdə duz kristallarının bir-birilə birləşməsi və sidik kisəsi daşlarının yaranmasına səbəb olacaqdır. Bu uşaqlarda sidiyin sidik kisəsindən çıxmasının qarşısını alan maniyyə kimi yaşlılarda da bir maniyyə olur. Prostat vəzinin böyüməsi. 60 yaşından sonra insanlarda, kişilərdə, yəni təxminən 50-60 yaş arasında olan 5 kişidən birində prostat vəzinin böyüməsi. Biz ona prostat vəzinin adenoması deyirik, müşahidə edilir. Sidik kanalı prostat vəzinin daxilindən keçir. Böyümüş prostat vəzi sidik kanalını sıxır və sidik kisəsi sidiyi xaric edə bilmir. Və bunun nəticəsində yaşlı insanlarda, prostat adenoması olan insanlarda sidik kisəsi daşlarına rast gəlinir. Yəni, prostat problemi ilə bizə müraciət edən insanlarda yanaşı olaraq ikinci bir xəstəlik, yəni sidik kisəsi daşın olmasını biz aşkar edirik. Və sidik kisəsi daşı olan xəstələr adətən sidiyində qanın olması, sidiyin rənginin bulanıq olması, bu insanlar istər az yaşlı olsun, istər yaşlı insanlar olsun, sidiyə getmə zamanı, ayaq üstə sidik ifrazı zamanı həmin sidik kisəsindəki daşın kanalı tutması, tıxaması zamanı ani olaraq sidik ifrazının dayanmasından şikayət edirlər. Bu xəstələr vəziyyətlərini dəyişən vaxtı yenidən sidik ifrazı bunlardan normal şəkildə, yəni həyata keçirilir. Bəli, dəyərli doktorumuz, çox gözəl. Bax, bu böyrək problemləri, sidik problemləri ilə bağlı çox maraqlı informasiya çatdırmaqdasınız tamaşaçılarımıza və qeyd edim ki, istər profilaktik məqsədilə, istər müalicə olmaq məqsədi ilə siz doktorumuza müraciət edə bilərsiniz. Ekranda telefon nömrələrini görürsünüz və kifayət qədər ixtisaslaşmış və mən qeyd edim ki, çox məlumatlı bir insandır. Öncədən sizinlə hansısa bir anamnez şəklində söhbətlər aparılacaq və aşkarlanacaq. Ondan sonra lazım olan müayinə, müalicə metodlarına üstünlük verəcək. Doktor, nədir bax müalicə və müayinə metodları? Çox maraqlıdır. Əlbəttə ki, xəstələr bizə müəyyən şikayətlərlə müraciət edirlər, uroloji şikayətlərlə. Klinik əlamətlərə əsasən biz onlarla söhbət edirik. Şikayətləri bizim tərəfimizdən dinlənilir. Biz özümüz ilkin olaraq xəstəni müayinə edirik və bundan sonra
digər müayinə üsullarına xəstə göndərilir. Təbii ki, böyrək daşı zamanı qan analizlərində ciddi bir dəyişiklik olmaz. Yəni, ciddi bir dəyişiklik gözlənilmir. Xəstənin CD analizinə göndəririk. CD analizində müəyyən dəyişikliklər, yəni mikrohematuriya, yəni orada qan elementlərinin olması, leykositlərin yüksək olması, yəni bu da təbii ki, iltihabı prosesə bağlıdır. Leykositlərin yüksək olması müşahidə edilir. Və az öncə qeyd etdiyim kimi, ən sadə müayinə üsullarından hesab etdiyimiz bir ultrasəs müayinəsi aparılır. Təbii ki, bunlar bizə geniş, dərin məlumat verməsə də ilkin olaraq bir təsəvvür yaradır bizdə. Bundan sonra isə daha dərin müayinə üsulları xəstədən istənilə bilər. Xəstədə bir ümumi icmal, yəni rentgen dediyimiz bir rentgen şəklinin, rentgen filminin çəkilməsi tərəfimizdən aparılır və bu zaman bir rentgen şəkil çəkərək daşın ölçüsü, daşın lokalizasiyası, yəni yerləşdiyi yer, bəli, eyni zamanda daşın sayı və s. haqqında biz məlumat alırıq. Amma bütün daşlar rentgen filmində görünməz. Buna görə biz daşları iki qrupa ayırırıq. Rentgen pozitiv, yəni rentgendə görünən daşlar, rentgen negativ daşlar. Kalsium oksalat, kalsium fosfat, kalsium karbonat dediyimiz daşlar rentgen pozitiv daşlardır. Yəni bir rentgen filmi çəkdiyimiz zaman biz bu daşları görə bilirik. Yəni yerini görürük. Böyrəkdədir, sidik axarındadır, kanaldadır, sidik kisəsindədir və s. Və ölçüsünə baxırıq, sayına baxırıq. Rentgen negativ daşlar zamanı isə əgər xəstədə yanaşı, digər bir problemləri yoxdursa, ekskretor urografiya dediyimiz bir müayinə. Yəni, kontrast maddə damar vasitəsilə xəstəyə vurulur və bundan sonra bir plyonkalar, rentgen, yəni şəkillər çəkilir və rentgen negativ, yəni daşları bu şəkildə aşkar etmək mümkündür. Daha dərin müayinə üsullarından müasir dövrümüzdə geniş yayılmış müayinəsi olan kompüter tomografiya müayinəsi aparıla bilər. Kompüter tomografiya müayinəsi həm də az öncə qeyd etdiyimiz kimi diferensial diagnostika, yəni digər xəstəliklərlə fərqləndirmək, müqayisə etmək. Yəni rentgen film çəkildi, bir şəkil çəkdik, orada bir kölgəlik gördük. Yəni buna həmən daş demək təbii ki, yanlış bir yanaşmadır. Bir kompüter tomografiya çəkib diaqnozu dəqiqləşdirmək lazımdır. Yəni rentgen filmində görünən daş olmaya da bilər. Xəstə dərman həb qəbul edib gəlibsə, o bir dərman həb ola bilər. Nəcis daşlaşması, biz buna bağırsaq daşları deyirik, ola bilər. Qadınlarda yumurtalıqlar müəyyən dövrdən sonra kirəcləşə bilir. O daş şəklində görünən kirəcləşmiş yumurtalıqlar ola bilər və yaxud da ki, periton arxası sahə, nahiyə deyirik, orada kirəcləşmiş limfa düyünləri ola bilər və yaxud da sağ tərəfdə görünən daş, yəni sağ böyrəyin daşı deyil, öd kisəsinin tərkibində olan daş ola bilər. Ona görə bir kompüter tomografiya müayinəsi çəkib, xəstəni dərin şəkildə araşdırıb, yəni diaqnozu dəqiqləşdirmək lazımdır. Yəni təyinata uyğun olan metodu siz özünüz seçirsiniz. Ola bilər ki, hansısa bir xəstədə rentgen vasitəsi ilə üzə çıxsın, hansındasa mütləq şəkildə tomografiya tələb olunsun. Doktor, ümumiyyətlə, böyrək daşlarının, mənə elə gəlir, kənana da maraqlı olar. Az öncə söylədik ki, duzlu yeməklər çox yer. Böyrək daşlarının yaranmasına qida rasionumuz təsir edirmi? Qidalama həyat tərzimiz? Təbii ki. Baxın, biz xəstələrə bir mənalı şəkildə, yəni tapşırıq veririk ki, süfrədən duzu kənarlaşdırsınlar. Vay, vay, bizim vay. İnsanlarımız yəni adətən duzlu, istiotlu, ədviyyatlı. Xüsusən də sidik daşı xəstəliyindən əziyyət çəkən insanların qidası kifayət qədər vitaminlərlə zəngin və qıcıqlandırıcı ədviyyatlardan kənar olmalıdır. Yəni, qıcıqlandırıcı deyək ki, müxtəlif növ turşular, yəni bu tutmalar, bəli, şorobalar deyirik də bizəm. Qıcıqlandırıcı maddələr, duz, istiot və yaxud da uşaqlarda sidik daşı xəstəliyinin yaranmasının əsas səbəblərindən biri müasir dövrümüzdə bu geniş yayılmış fast food qidalarının geniş istifadə olunması, qazlı, rəngli içkilərin istifadə olunması, müxtəlif növ suxariklərin istifadə olunması, yəni bunlar yol verilməzdir. Tamamilə bunları yəni kənarlaşdırmaq lazımdır qidalarımızdan. Duzun miqdarını maksimum şəkildə azaltmaq lazımdır. Onsuz da insana lazım olan miqdarda duzu digər yəni vasitələr vasitəsilə, meyvə vasitəsilə, digər qəbul etdiyi qidalar vasitəsilə kifayət qədər qəbul edir.
Bəs belə deyək doktor, bu bayaqdan danışırıq müayinəsindən məsələn böyrək daşlarının və s. Bəs cərrahiyyə yolu ilə necə? Hansı həddə çatmalıdır ki, artıq cərrahiyyə yolu ilə müayinəsi olunsun məsələn? Təbii ki, böyrək daşı ilə müraciət edən xəstələrdə əməliyyat qərarının verilməsi üçün müəyyən bir əlamətlər olmalıdır. Xəstəni ciddi şəkildə narahat eləyən, dayanmadan olan ağrıların, böyrək sancılarının olması, yüksək temperaturun olması, piyelonefrit deyirik böyrəyin iltihabı xəstəliyinin olması, daşın ölçülərinin minimum 1 cm-in üzərində olması, yəni bu əlamətlər hidronefroz, yəni böyrək genişlənməsinin olması, anoreya, yəni xəstənin sidik verməməsi, bu əlamətlər olmalıdır ki, yəni cərrahi əməliyyata biz qərar verək. Cərrahi əməliyyata göstəriş olsun. İlk növbədə bu əlamətlərə baxmaq lazımdır. Ümumiyyətlə, xəstələrdə əməliyyat qərarı verilərkən bütün faktorlar yəni, nəzərə alınıb, son nəticə olaraq qərar verilməlidir. Burada biz üç məsələni qeyd edirik. Xəstə tərəfindən olan faktorlar, daşla ilişkili faktorlar və böyrəklə ilişkili faktorlar. Daşla ilişkili faktorlar dedikdə nəyə nəzərdə tuturuq? Daşın ölçüsünə baxmalıyıq. Xırda daşdır, bəlkə heç əməliyyat gərəkdirməz, böyük daşdırmı? Ölçüsünə baxmaq, daşın sayına baxmaq, lokalizasiyasına baxmaq. Yəni, böyrək daxilindədir, sidik kisəsindədir, sidik yaxarındadır. Yəni, daşın lokalizasiyasından asılı olaraq bizim tətbiq etdiyimiz müalicə növü dəyişir. Yəni, müxtəlif növ cərrahi əməliyyatlarımız var. Daşın yerləşdiyi yerə əsasən bu cərrahi əməliyyat növlərindən birini seçirik. Xəstə tərəfindən olan göstəricilər nədir? Xəstəmiz obezit xəstədimi, yəni kök xəstədimi, arıq xəstədimi, vücud deformitəsi varmı? Yəni, bəlkə xəstədə bir skalyoz var, bəlkə digər bir yanaşı xəstəliyi var. Xəstədə əməliyyat qərarı verilərkən bizim üçün çox önəmlidir. Xəstə bir qan duruldurucu antikoaguliant dərmanlar deyirik. Qəbul edirmi? Xəstənin yaşına baxmaq lazımdır. Uşaqdırmı? Yaşlı xəstədirmi? Və sonuncu olaraq böyrək tərəfindən olan faktorları nəzərə almaq lazımdır. Böyrək distopik, ektopik böyrəklər deyirik. Yəni, böyrək normal yerindədirmi? Bel nahiyəsindədirmi? Bəzən olur anadan gəlmə anomaliya deyirik, çanaq nahiyəsində yerləşir böyrək. Qalça nahiyəsində. Bəli, bu böyrəklərə yanaşma. Mən eşitməmişdim belə bir şey. Yəni, normalda bel nahiyəsində yerləşməlidir. Nisbətən aşağı nahiyələrdə çanaqda ola bilər. Qalça nahiyəsində ola bilər. Onu mən eşitmişdim deyirlər. Hətta olurmu elə bir ağırlıqdan düşür böyrək aşağı? Yox, bunlar, ağırlıqdan düşür, biz ona nevroptoz deyirik. Böyrək nisbətən yerini dəyişir aşağıya doğru. Nevroptoz, yəni sonradan yaranma bir xəstəlikdir. Amma dediyimiz o çanaqda yerləşməsi anadan gəlmə. Doktor, onu yəni mütləq şəkildə uşaqlarımızı o ağrı əlamətlər oldu olmadı, onda bir uzi etməliyik, deyilmi? Təbii ki, bir ultrasəs müayinəsi. Böyrəyin harada yerləşdiyini təyin etmək üçün. Bəli, lazımdır. Təbii ki, bu böyrək normal yerində yerləşmirsə, distopik, yəni ektopik böyrəkdirsə, bir kənarda yerləşirsə, buna cərrahi müdaxilə zamanı yanaşmamız tamam fərqli olacaqdır. Böyrəkdə hidronefroz varmı, yəni genişlənmə varmı? Hidronefrozun dərəcəsi təyin olunmalıdır. Böyrəkdə obstruksiya, yəni kənardan hansısa bir vasitələrlə böyrək sıxıla bilər. Məsələn, şiş toxuması ilə sidik yaxarı sıxıla bilər. Böyrəkdə staz yarada bilər. Bir daş ola bilər sidik yaxarında. Yəni, bu faktorlar hamısı nəzərə alınmalı və sonra əməliyyat qərarı verilir. Ümumiyyətlə, onu qeyd edim ki, böyrək daxilində yerləşən xırda daşlar əməliyyat gərəkdirməz. Deyək ki, 3 milli, 5 milli daşlar əməliyyat gərəkdirməz. 2 santimetrə qədər olan daşlar, yəni 16 mm, 18 mm olan daşlarda biz qeyri-invaziv, yəni xəstəyə müdaxilə etmədən, kənardan şua verməklə həmin daşları əgər bəli, parçalayıb, bəli, parçalamaq mümkündür. Lakin burada da təbii ki, daşın sıxlığına baxmaq lazımdır. Daşın ölçüsünün 2 cm-dən az olması lazımdır. Əgər böyrək daxilində yerləşən daşın ölçüsü 2 cm-in üzərindədirsə, əvvəllər, yəni son dövrlərə qədər açıq əməliyyat icra olunurdu mərkəzlərdə. Yəni, bir 8 cm, bir 10 cm-lik kəsi yaparılırdı, həmin daş xaric olunurdu. Təbii ki, bu xəstə üçün böyük travmadır.
xəstə minimal şəkildə, yəni 1-2 həftə xəstəxana şəraitində qalır. Bəli, bəli. Son dövrlər demək olar ki, prosesi çox uzun çəkirdi. Xəstə üçün böyük travmadır bu. Son dövrlər demək olar ki, biz həmin açıq əməliyyatdan qəti şəkildə imtina edirik. Laparoskopik cərrahiyyə. Belə deyək, bəli, endoskopik deyirik biz ona. Bəli, bütün dünyada yəni bu şəkildə tətbiq olunur. Perkutan nefralitotomiya əməliyyatı deyirik. Yəni böyrək nahiyəsindən çox kiçik, təxminən 1 sm, 1 sm-in altında olan bir kəsik aparmaqla həmin nahiyədən lazer birbaşa böyrək daxilinə, daşı üzərinə göndərilir. Bəli, daş bir neçə hissəyə bölünərək həmin nahiyədən çıxarılır. Xəstə bir gün klinikada yatır. Yəni, bu qədər asan günü, yəni. Bəli, bir gündür və növbəti gündən etibarən, yəni demək olar ki, öz həyat fəaliyyətinə davam edə bilər normal şəkildə. Və onu qeyd etmək istəyirəm ki, əgər xəstədə hər iki böyrəyində daş varsa, ilk növbədə xəstəni hansı böyrəyi daha çox narahat edirsə, həmin tərəfdən əməliyyat etməyə başlayırıq. Xəstənin bu əlamətlərini aradan götürmək üçün. Əgər xəstədə hər iki böyrəkdə daş varsa, xəstənin yəni əlamətləri eynidirsə və yaxud da ki, heç bir şikayəti yoxdursa, bu zaman baxırıq böyrəyin funksiyasına, fəaliyyətinə baxırıq. Hansı böyrək normal süzürsə, normal funksiya göstərirsə, ilk növbədə həmin böyrəyi əməliyyat edib vəziyyətdən çıxarmaq lazımdır. Sidik axarında olan daşlar isə, yəni istər sidik axarını biz yəni 3 yerə bölürük, yuxarı 3-də 1 hissəsi, orta və aşağı 3-də 1 hissəsi. Sidik axarında olan daşlar isə tamamilə kəsiksiz, kəsik, qan, tikiş olmadan, təbii yollarla sidik kanalından daxil olmaqla həmin daşları holmium lazer deyirik, lazer vasitəsilə qum şəklinə salınaraq xaric olunması mümkündür. Həmçinin də bəli, bəli. Sidik kisəsi daşları, yəni qapalı olaraq bizim tərəfimizdən əməliyyatları həyata keçirilir. Doktor, çox gözəl danışırsınız. İnanın ki, bəzən biz gələn qonaqlarımızla əziyyət çəkirik, yəni ücret məsələsində. Siz çox məlumatlısınız və kifayət qədər məlumat çatdırırsınız. Vaxtımız çox az olduğu üçün bir sual da maraqlıdır bizim üçün. Yəni bütün bu problemlər dolayısıyla kişilərdə prostat vəzinin problemlərinə gətirib çıxardır və 70% kişilər demək olar ki, bu problemdən şikayət edir. Bax, bunun müayinəsi, müalicəsi, cərrahi üsulları necə aparılır? Bu haqda da qısa məlumat verin. Az öncə qeyd etdiyimiz kimi, prostat vəzinin böyüməsi daş yaranmanın səbəbləri sırasına daxildir. Prostat vəzi nədir? Prostat vəzi qadınlarda olmayan, yalnız kişilərdə olan, sidik kisəsinin alt qismində yerləşən, normal halda çəkisi 18-20 qram olan, forması və görünüşü, ölçüsü bizə bir şabalıdı xatırladan, şabalıda bənzər və insan orqanizmində mühüm funksiyası olan bir vəzidir. Əsasən bu vəzi, yəni müxtəlif funksiyaları var, ən əsas funksiyalarından biri spermanın keyfiyyətinin yaxşılaşdırılmasında rol oynamaqdır. 50 yaşından sonraki insanlarda prostat vəzinin böyüməsi, buna prostat vəzinin xoş xassəli böyüməsi və yaxud adenoması deyirik. Böyümüş prostat vəzi az öncə qeyd etdiyimiz kimi daxilindən keçən sidik kanalını sıxır. Sidik kanalını sıxdığı üçün xəstə sidiyə sərbəst gedə bilmir. Xəstələrin şikayəti nə olur? Gecələr bir neçə dəfə sidiyə qalxmalar, sidik kisəsində qalıq sidiyinin qalması, gün ərzində çox saylı sidiyə getmələr, sidik ifrazı zamanı sidiyin təzyiqinin azalması, sidik kisəsində daşların olması və gecikmiş mərhələdə xəstələr müraciət edərlərsə, prostat vəzinin qanaması nəticəsində sidikdə qan elementlərinin olması və bu problemin zaman keçdikcə yuxarı sidik yollarına doğru, yəni sidik axarına, böyrəyə doğru qalxması, yəni ureterohidronefroz deyirik, yəni sidik axarlarının genişlənməsi. Normal şəkildə belə deyək, sidik bir istiqamətdə, böyrəkdən sidik axarları, sidik kisəsi və sidik kanalı istiqamətində yəni hərəkət etməlidir. Əgər sidik kanalında bir problem varsa, bu sidiyin geri qayıtması nəticəsində yəni daha ciddi problemlərə, hətta böyrək çatışmazlığına qədər, böyrəyin iltihabi xəstəliklərinə qədər gətirib çıxara bilər. Bu insanlar yəni sidik ifrazı zamanı sidik kisəsini tam boşalda bilmirlər. Sidik kisəsində qalıq sidik qalır. Ona görə də bu şəxslər, bu xəstəliyi problemi olan insanlar tez-tez, gün ərzində hətta 10 dəfəyə qədər, 15 dəfəyə qədər sidiyə getişlərini qeyd edirlər. Sidik ifrazı zamanı bunlar güc vermə, zorlanma, yəni sidik kanalı qarşısı kəsildiyi üçün
güc vermə müşahidə edilir. Bu da sidik kisəsinin divarına təzyiqin artmasına, sidik kisəsi divarında boşluqların belə deyək divertikul deyirik biz ona yaranmasına və sidiyin sidik kisəsində qalması zamanı çöküntü verməsi nəticəsində sidik kisəsi daşlarının yaranmasına səbəb olur. Çox sağ olun doktor. Sizə çox təşəkkür edirik. Kifayət qədər məlumatlı və mən bir anlıq düşündüm ki, bəzən biz doktorlara müraciət etdiyimiz zaman onlar tez bir şəkildə elmi dildə, tibbi dildə danışırlar və başa düşə bilmirsən ki, sənin problemin həlli yolu nədir? Siz çox gözəl detalları ilə insanların başa düşəcəyi dildə dediniz və mən bir məsələni qeyd etmək istəyirəm ki, böyrək bizim bədənimizdə filtr rolu oynayır. Qaraciyər qanımızı təmizləyir. Böyrək də birbaşa bizə bədənimizə daxil olan mayın. Yetər ki, biz bu filtrə qədər biraz qidamıza, həyat tərzimizə əməl edək və çox doğru, düzgün şəkildə aktiv həyat tərzi keçirdək və qidalanmağımızı tənzimləyək. Siz öncə qeyd etdiniz ki, çox qıcıqlandırıcı yeməklər də filan da təsir edir. Ümumiyyətlə nəinki böyrək, ümumiyyətlə insan gələk orqanizmini qorusun, sağlam qidalansın, özünü tez-tez həkim müayinəsindən keçirtsin. Mən isə bir daha təqdim edirəm ki, bu günləri bizim qonağımız ali dərəcəli mütəxəssis cərrah, uroloq, androloq Tamirlan Əzizov idi. Tezdən oyan. Tamirlan Əzizov, yüksək ixtisaslı, ali dərəcəli mütəxəssis, cərrah, uroloq, androloq, Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini fərqlənmə diplomu ilə bitirib. Beynəlxalq ixtisas artırma kurslarında və konferanslarda iştirak edib. İki elmi işin, onlar da məqalənin müəllifidir. Hal-hazırda dövlət və özəl tibb müəssisəsində bütün növ uroloji və androloji əməliyyatları icra edir. Tezdən oyan. Bəli, dəyərli izləyicilərimiz, musiqini dinlədik və vaxt gəldi, çatdı yenə də mətbəxə. Mətbəxdə bizim dostumuz, bizim əziz, sevdiyimiz bir məkan olan Köşən Bakının şef aşbazı Şahlar bəy buradadır və Şahlar hər zaman şahlara aid, şahlara belə deyək də gözəl olan belə təamlar hazırlayır. Bəli, məxsus təamlar hazırlayır. Bu gün də belə bir gözəl baxın taxtanın üzərində belə bir kebab hazırlayıb bizə. Bu nədir belə kebab? Qəsəb köftədir. Köftə. Qarilərdir. Əslində bizdə izqarada bişir, yəni manqalda. Burada biraz görünüşsə necə deyim, göz oxşaması da, o da restoranımıza gələndə köftə çeşidləri də çoxdur. Kaşarlı köftə, qəsəb köftə. Bu da onların eləyə biləcəyim qədər bir dənəsidir burada. Hazırlamışam sizin üçün. Yeyib dadına baxa bilərsiniz, öz qiymətini verərsiniz. Şahlar dadına baxmamaq olar. Usta, nə danışırsınız? Dadına mütləq baxacaq və dəyərli izləyəcəyimiz. Həqiqətən də biz bu balaca mətbəximizdə imkanlardan istifadə edib hər zaman bu şef aşbazların gözəl yeməkləri sizə təqdim edirik. Amma usta bunu əbəs yerə bugün izqarada eləmədi. Xanımlarımıza buradan çatdırır ki, hətta bəylərimizə çatdırır ki, ev şəraitində də rahatlıqla öz əlinizin altında olan sobada və yaxud da elektrik sobalarında da hətta. Normal tavalarda da. Bəli, hazırlaya bilərsiniz bu cürə gözəl bir sunumda və qeyd edim ki, sözün əsl mənasında, bax, Şahlar ustanın bişirdiyi təamı dadmaq istəyirsinizsə, mütləq şəkildə, bax, elə bugün istirahət günü axşam yeməyinizi durursunuz ailənizlə birlikdə gedirsiniz Köşən Bakıya. Niyə? Çünki Köşən Bakı çox fərqli, çox dadlı və ləziz yeməkləri ilə sizin yolunuzu gözləyir. Tezən oyan. Just do.
tezdən oyan. Və beləliklə biz davam edirik. Şəbnəm elə də bir çay gətirib ortalığa çıxartmadı ki. Valla çay Lənkərandan gətirirdilər. Ona görə biraz uzaq yol gəlir. Sən qızlar bağışlayın. Canuş eləyir. Elə bilirəm, deşiyi istəmirəm, çaşqam düşər deyək. Hə, qızlar. Bayaqları elə bir mövzu istəyirəm toxunum. Bayaq elə ayaq üstə oxumamışdan qabaq danışdıq ki, dediniz... Qardaşımızın uşağı səhv eləmirəmsə, Instagramda tez-tez paylaşırsınız, görürük. Azad Balaca. Yəni, istəyərdim soruşam, ona yönəldirəm mövzunu ki, ümumiyyətlə, asüdə vaxtlarında daha çox nəyə vaxtınızı ayırmağa çalışırsınız? Ailəyə mi və yaxud da özünüzə və necə keçirdiniz öz asüdə? Mənim üçün birinci yerdə ailəmdir. Azadikdən sonra ümumiyyətlə deyirəm ki, nə olur olsun, tez işimi bitirib qaçım evə ki, çünki... Amma yalnız da asudə vaxtları deyil də, biz işə gedəndə də ondan gedirik artıq. Ha, yəni bizim... Mikrofon var əzizim, rahat. Mikrofon tutanımdır bu. Amma artıq, belə deyim də, işimizin əksər vaxtlarında Azadik də bizlə olur. Çünki məşhur balamız var. Bütün efirlər onu görmək istəyir, bütün efirlər çağırır. Bibilərin, bibilərinin balaca balasıdır da, bütün gün onları giyindirirlər. Amma sizə deyim, həyatın ən gözəl payıdır, inanın mənə. Allah olmayan hər kəsə, amma arzusunda olan hər kəsə nəsib eləsin. Çünki əgər o övladı istəmirlərsə, valla onu dünyaya gətirməsinlər. Amma arzusunda olan, o uşağı səbirsizliklə gözləyən o qədər ailələr var. Allah onlara nəsib eləsin. Adətən bizə deyirlər ki, uşağın şəkilini paylaşmayın, videosunu paylaşmayın, gözləyir, nəfs var. Deyirəm, qurbu olum sizə, niyə siz hər zaman hər şeyin pis tərəfini düşünürsünüz? Yəni, orada minlərlə rəylər yazılır, Allah saxlasın, Allah olmayanlara nəsib eləsin. Yaxşı, bu yaxşını unudub dərhal, niyə o gözü, nəfsi, pis tərəfi düşünürsün? Valla o körpü uşaqda onun heç kəsə pisliyi dəyməyib, sonra hər kəs ona baxanda təbəssümlə, sevgi ilə, istəklə baxır. Onun üçün mən orada pis niyyət görmürəm deyə gizlətmirəm uşağımın videosunu, şəkillərini. Valla, mən hər şeyə fikirləşirəm, pozitiv yanaşmaq lazım. Müsahibələrinizin birində, şəxsən bax, mənlə olan, müsahibə deməyim də, verişlərin birində demişdiniz ki, ailə həyatı da sizin üçün səhnə qədər əzizdir, amma ailə qurduğunuz zaman səhnədən uzaqlaşmaq seçiminiz olacaq. Yəni, seçim qoysalar təbii ki, hə. Təbii ki, yəni, desə ki, istəmirəm səni artıq səndə, sevərək də deyərəm ki, baş üstə. 300 manat qazanacaq, 300 manatla dolacaq, çünki 300 manatla dolanmışıq vaxtıykən. Onun üçün fikirləşirəm ki, o bizə çətin olmayacaq, amma yəni, bu sənət çirkin sənət deyil, valla. Yəni, desə ki, onlar təbii ki, yenə də davam eləyəcək. Bu günləri bilsiz necədir? Biz bəxlarda sizə danışdıq ki, təqdimatdan çox şey asılıdır. Niyə? Çünki mən bu günləri olduğum yeri necə tamaşaçıya təqdim edəcəmsə, onu elə də qəbul edəcək. Bu günləri təəssüf edirəm. Əslində, bunu mən heç deyim, təəssüf edirəm yəni. Heç demək istəməzdim, amma bu günləri bir çox sənətdə, yaşda bizdən böyük olan xanımlar çıxıb efirdə, qızımı qoymaram bu sənətə gəlsin, istəmirəm uşağım. Onlar da yanaşır, mən oğluma payını qızı almaram deyənlər bu günləri. Hədsiz dərəcədə çoxdur. Mən çox pis buna reaksiya verirəm. Niyə? Çünki bu günləri sən özün də bu sənətin içindəsən. Bəli, çox gözəl fikirlə, belə deyək, verilişimizi sonlandırdıq. Mən düşünürəm ki, günə belə damğasını vuracaq bir fikirdir. Sizlə 100-100 razıyam. Həqiqətən, sözün əsl mənasında bir insan öz məsləyinə hörmətsiz yanaşırsa, onun məsləyinə heç kim hörmət etməyəcək. Bu, bir mənalı bir fikirdir. Ona görə də kifayət qədər sənətdə gözəl, nümunəvi, çox xoşbəxt və başqalarını qibdə etdiyi gözəl ailəli insanlar da var. Maşallah olsun ki, nümunəvi ailədirlər. Nümunəvi ailədirlər. Amma siz nümunəvi ailəyə sahib olmuşsunuz. Bəs öz qızınız yaşda qızları niyə belə pis vəziyyətdə qoyub təqdim edirsiniz? Qızlar, çox-çox xoş, səmimi. Kənan, qızlarla ilk dəfə dedin, rastlaşdın. Mən inanıram ki, maraqlı tədbirlərdə çox rast gəlmişəm. Ünsiyyətdə bəli, birinci dəfə oldum, çox səmimi gəldi. Çox üzrə, baxınızı çıxışma görə çox əzab verildiyini. Görsünüz, yəni, sadəlikləri, səmimiləri. Şəkkür edirik sizə. Çox səmimi, çox xoş, çox pozitiv, bax, gözəl enerjinizə görə və həmişə də belə qalın. Dəyərli izləyəcəm, düşünürük ki, bax, bu sevinç, sevil bacılarının görünməyən bəzi tərəflərini də
biz biraz da olsa sizə göstərməyə çalışdıq və düşünürəm ki, sizə də, qonağımıza da çox gözəl hörmətlə, izzətlə verilişimizi tamamladıq. Tamamladıq. Biz də yenidən nəzərə yetirək ki, tezdən oyan verilişinə baxırdıq. Bu günləri doğrudan da maraqlı efir keçdi. Sevil Sevincə də mən şəxsən öz minnətdarlığımı bildirirəm ki, gəldiniz bu cür gözəl pozitivlik doğrudan da qatdıq səhərimizə. Çünki özüm artıq bol enerji, belə deyim də, müsbət auradan qidalandım bugünkü efirindən. Teşəkkür edirəm sizə. Çox sağ olun. Görüşənə dək. Tezdən oyan. Tezdən oyan.